Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Sabirabad şəhər ərazisindəki bazarda yanğın olması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, məlumatla əlaqədar Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir. İşdən azad olunmuş direktora başqa vəzifə verilməyib. Abşeron Xızı Regional Təhsil İdarəsindən bildirilib ki, sosial şəbəkələrdə səs yazısı yayılmış İbrahimova Esmira Famil qızının məktəb direktoru vəzifəsindən azad edilərək Abşeron Xızı Regional Təhsil İdarəsinə metodist vəzifəsinə təyin edilməsi haqqında deyilənlər həqiqəti əks etdirmir. Belə ki, adı çəkilən şəxs 2012-ci ildən keçmiş Sumqayıt Şəhər Təhsil Şöbəsində Azərbaycan Dili və Ədəbiyyat Fənni üzrə metodist vəzifəsində çalışır. Həmçinin İbrahimova bir neçə il öncə vakant olan Qayıt şəhəri Tağıyev qəsəbəsi Şirvan yaşayış massivində yerləşən 32 nömrəli tam orta məktəbə Sumqayıt şəhər təhsil şöbəsi tərəfindən müvəqqəti direktor əvəzi vəzifəsinə təyin edilib. Bu müddət ərzində həmin məktəbin direktor vəzifəsi müntəzəm olaraq direktorların işə qəbulu müsabiqəsinə vakant yer kimi elan edilmiş, lakin vəzifə tutulmadığından İbrahimova direktor səlahiyyətlərinin müvəqqəti icrasını davam etdirib. Cari ilin sentyabr ayında məlum səs yazısı aşkara çıxdıqdan sonra Abşeron Xızı Regional Təhsil İdarəsi tərəfindən araşdırma aparılıb və 19 sentyabr 2022-ci il tarixli K-239 nömrəli əmirlə direktor vəzifəsinin həvaləsi İbrahimovadan götürülüb. Eləcə də məsələ ilə əlaqədar şəhər prokurorluğunda araşdırma başlanılıb. Araşdırmanın nəticəsinə əsasən İbrahimova barəsində müvafiq tədbir görüləcək. Təəssüflə bildiririk ki, bəzi media qurumları məsələnin mahiyyətinə varmadan həqiqi olmayan məlumatı yaymaqla doğru xəbər prinsipinə əməl etmirlər.